Tarix nədir? Yazı əbədi deyil, çoxları onu itirib. Sivilizasiyalar biri-birinin ardınca dağılıb, çox az hissə isə qədimliyin böyük böhranından xilas ola bilib. Tənəzzüllərin kökünü isə yazı gətirib. Yazı, imperiya inzibatçılığını yaratmaqla onlarla millət və xalqları bir idarəçilik altında birləşdirdi və imperiya mərkəzlərində, ticarət şəhərlərində bütün millətlərin insanları qarışdılar. Adətlər, ənənələr silkələndi. Ticari, inzibati ağıl suala qədər qalxdı. Sual, məntiqə əsaslanan sistem yaratmaq istədi. Həqiqət, həqiqətlər arasında itdi. Ayeviyyəsi, nə vaxtsa imperiya mərkəzi olan Tiflis şəhərindədir. Nə vaxtsa, ilk dəfə Tiflisə gələrkən Abbasqulu Ağa Bakıxanovun 25 yaşı var idi. 1819-cu ilin dekabrın 30-unda o, Gürcüstan baş hakiminin dəftərxanasında tərcüməçi təyin olunmuşdu. Nə vaxtsa, Qızıl Payız günlərində 1834-cü ilin oktyabrında Fətəli Axundzadə həyatında ilk dəfə olaraq bu qədim şəhərə ayaq basırdı. Nə vaxtsa, 1840-cı ilin əvvəlində Gəncə ruhanilərinin təqib etdiyi şair Mirzə Şəfi Vazi Tiflisə gəldi. Nə vaxtsa, 1833-cü ildə Tiflisin əhalisi 40 min idi. Nə vaxtsa, Nəriman Nərimanov, Cəlil Məmmədquluzadə, Həsən bəy Ağayev, Fətəli xan Xoyski, Məhəmməd Əmin Rəsulzadə Tiflisə gəldilər. Ayeviyyəsi səsinə, Azərbaycanlı səsi Tiflisdə ən gür səslərdən biri idi. Nə vaxtsa, Tiflisə gələnlər 1918-ci ilin mayın 28-də bu binada Azərbaycan Cumhuriyyətini elan etdilər və Azərbaycana döndülər. 21-ci yüzyılın 3-cü ilində Ayeviyyəsi Tiflis şəhərindədir. Hardan başlayaq? Ayeviyyəsi, bu Mirzə Fətəli Axundovun evidir. Ayeviyyəsi, bu Nəriman Nərimanovun evidir. Ayeviyyəsi, bu İbrahim İsfahanlının evidir. Ayeviyyəsi, bu Fətəli xan Xoyskinin, Həsən bəy Ağayevin, Mirzə Fətəli, Mirzə Şəfinin məzarıdır. Ayeviyyəsi, bura şeytan bazarıdır. Meydandır, Azərbaycanlı ruhunun səksəkəli yuxularıdır. Ayeviyyəsi, nə gördük, nə yaşadıq? Şeytan bazarla ortaçalı arasında Axundovun ev muzeyi adlanan evdə sükut hökm sürürdü. Bizi Azəricə bu gözəl qızlar qarşıladı. Bakıdan gəlmisiniz. Buyurun, qonaq üçün açıq olan yeganə qapı. Elə Axundovun da qonaq otağı bura olub. Qalan nə varsa qoy qızlarımız özləri danışsınlar. Birinci mərtəbə də, ikinci mərtəbə də Axundovun ev muzeyidir. Lakin Komsahurdiya vaxtında bura bağlandı. Tamamilə eksponatlar hamısı itdi. Sonra uca şeylərdən çəkmək başına gələndə təzdən hamısı Qızan Aslanov bizə kömək etdi. Sağ olsun Şəmkirin icra hakimiyyəti öz minnətdarlığımızla bildiririk. Onun köməyi ilə bura açıldı. Ruhu şad olsun. Yəni bu insan bəlkə də ki düşünməz. Bəlkə də düşünürdü ki, baxsa da bu evində kimlərsə də işləyəcək, kimlərsə də davam edəcək. Yəni bu bilirsiniz məzarı botanika bağındadır. Əgər maraqlanırsınız, meydanda. Hə, burada dəfn olunub öz ailə xanımınla bərabər. Burada da heykəli də var orada. Doğma məmləkətdə heç zaman bələdçiyə ehtiyac duymamışıq. Elə Tiflisdə də bələdçimiz yoxdur. Axundovun ev muzeyindən ayrılıb Tiflisin mərkəzi küçələri ilə şütüyürük. Hara? Bilmirik. Hansı qapıda Ayeviyyəsi deyəcəyik? Bilmirik. Və qəfildən... Vay, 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 vay! Bu cədəqlər bəsindər bir siri qoyumam, bir siri qoyumam, balam bir siri. Mən balam bir siri ya ne diyar bitti. Dedim oğlum. Gel gitti. Bu da qəribə bir təsadüf idi. Sabah Mirzə Fətəli Axundov adına məktəbin 100 illiyi qeyd olunacaq. Sabaha qədər düşünməyə vaxtımız olar mı? Friedrich Badenstedt Mirzə Şəfidən soruşur, sən hər gün öz nəxmələrində şərabın gözəl məziyyətlərini tərifləyirsən. Bəs necə olur ki, burada yaşayanlar şərabı su kimi içirlər, ancaq hikmət sahibi olmurlar? Mirzə Şəfi cavab verir, yəqin onlar içməyi bacarmırlar. Ay
Ay ev yiyesi, bugün burada Tiflis Azerbaycanlılarının bayramıdır. Axundovuna məktəbin 100 illiyi qeyd olunur. Azerbaycanlı deputatlar, Tiflis ziyalıları, müəllimlər, məzunlar, valideynlər, şagirdlər. Mən bir uşaq, sən bir ana, odur ki bağlıyam sana. Hansı səmtə, hansı yana, hey uçsan da yuvam sənsən. Elim, günüm, obam sənsən. Gözəl vətən. O gün ki sən ağ bayraqlı bir səhərdən ilham aldın, yarandım mən. Gülür torpaq, gülür insan, qoca şərqin qapısısan. Azərbaycan oxunan bu zalda Azərbaycandan kimləri görmək istəyərdi? Çox istəyərdi. Yahudi toylarının mövsümü üçün burunlarının uzlara göynəyən, özlərini star super adlandıran kimləri, kimləri, kimləri? Bircə günlüyə, bircə anlığa qazandığınız məbləği Azərbaycanlı duyğusuna qurban verə bilərsinizmi? Bu da Tiflisin məşhur şeytan bazarı. Burada Gürcistanın xalq artisti İbrahim İsfahanlı yaşayır. Ayev yiyəsi. Bura İbrahim İsfahanlının oğlu Vaqif İsfahanlının evidir. Vaqifin qonağıyıq. İbrahim İsfahanlı Gürcistanın xalq artisti adılan ilk Azərbaycanlıdır. Tiflisdə Azərbaycan teatrının banilərindən biri olub. Vaqif dayının rəisi doludur. Niyə narahat oldunuz? Sizin kimi yaraşıqlı Azərbaycandan qonaqlar gəlib. Narahat olmayaq. Əyləşin, yenə narahat. Harada istəyirsinizsə orada eləyək. Sizsiz içərdə. Biz də gəldik Ayıviyyəsi deyərək, gəldik Tiflisdə, Şeytan Bazarda, Azərbaycanlıların halını, əhvalını soruşaq. Necədirlər, neynirlər? Və ilk qonaq olaraq sizin qapınıza düşdük. Necəsiz, neynirsiz, işiniz? Tiflis şəhərində danışanda da gözlərim dolur. Bir dənə balaca qışqırıq, qışqırıq Azərbaycanlı. Balaca bir qışqırıq qışqırsaydı, 5000 nəfər yığılardı. Bu məhlədən? Bu məhlədən, həmin meydandan, hamamlar olar yerdən. Bütün ətrafınızı gördüyümüz yerlərə. Sağ, sol, nətər deyirlər, cənub, şərq, qərb, şimal, hamısı Azərbaycanlılar yaşayır. Amma indi çox azdır. 47-ci ildə bunları sürdülər. Sürdülər Almata düzənliyinə. Dəmir yolunda ölən də oldu, birisi də oldu poezdə zatda hamısı. Kocaman xalq, uşaqlar, balaca, qışqır, bağır, nəvəli, nətkəli sürdülər. Yəni siz İran podillilərisiniz. Siz Sovet hökumətinin xalqı döyüşsünüz. Bunları sürdülər. Bunları sürəndən sonra teatrı bağladılar. Teatrı bağlayandan sonra bizim mekit var idi. Gözəl bir tarixi mekit var idi. Deyilənlərə görə Şahabas mekitidi, amma birinci o mükəmməl də gözəllikdə bütünər bir yerdə tarixi muzey. Arxitekturni. Onu çürtdülər, körpü saldılar. Körpü saldılar. Körpü saldılar. Həmən o körpünü də nə tərkdirlər, Allah bilir. Bütün elə suya yıxılırdılar da, ora, bura, bura, ona. Bax, bu birinci etap ki vardı, buradan başladı. Azaldıq. Sonra da gəldi demokratiya. Qamsaxurdiyanın vaxtı. Qamsaxurdiyada deyirdi ki, kim nə qədər yaşayıbdır burada, can sağlığı versin, indi geçsinlər öz vətənlərini tapsınlar. Xalqın çoxu da qorxdu, gözəl binalarını, yaxşı yerdə, şəhərin sentrində yaşadığı evləri qoydular, getdilər hamısı, Azərbaycana köçdülər, bəzi Rusiyətə getdi. Bax, beləliklə Azərbaycan milləti yavaş-yavaş azaldı. Əsli Azərbaycanlılar
Əsli Azərbaycanlı. Biz iki qalmışıq burada. Var olun, sağ olun. Mən atamı, anamı qara torpağın altında qoyub, heç bir yerə gedən deyiləm. Ölürəmsə onun torpağında, onun yanında olmalıyam mən. Bəs bura niyə şeytan bazar deyiblər? Bura deməli, bazar idi da, doğrudan bazar, meydan idi da. Meydan idi, alıver eləyirdilər burada. İrandan gəlirdilər, Türkiyədən gəlirdilər, hər yerdən gəlirdilər, burada bazarda eləyir. Bir İranlı, iki xurcun belində gəlib çıxır bu meydana. Bir gəlib çıxanda tərir, tərin içində olur, bək tərin içində olur. Xurcunları götürür, qoyur yerə. Bunlarda, İranlılarda, buralarında dəsmal zat olur ha. Elə çıxadır dəsmalla, üzünü belə silir, silir təmizləyəndə üzünü, ki baxsın, baxır, görmüş da yoxdur, o da yoxdur. Nə şeytana deyil. Elə ondan sonra buranın adı Şeytan Bazar qalır. Köhnə məhlələrdə, yəni yaşlı adamlar da çox az qalıb. Çox, heç. Heç demək olar ki... Heç, qatqariçki, heç. Elə adam qalıbdır ki, yaşlı. No, onun heç bir şeydən xəbəri olmayıb. Nə incə sənətdən, nə oradan, nə buradan. Bax, elə adamlar qalıb. O da təkrit ki, heç məni kimi yorğan döşəkdə, bəlkə də mən yerə durdum Allaha şükür, bəlkə heç o dura bilməsin. Bəni indi tək oturanda, darıxanda, hansı mahnını oxuyursunuz? İndi? Hə. İndi heç birini oxumuram. Xalq mahnılarından. Ha, heç birini oxumuram indi. Ona görə ki, bir balaca Azərbaycan Tiflisdə yaşayan Azərbaycanlara fikir verməli. Gərək arxa olsun da. Arxa olmalıdır insanda. Ki yıxılmasa tutsun. Beş barmaqdan tutmasa da bir barmaqdan belə tutsun. Bunlar eləmirlər axı. İndi də eləmirlər. Bizim Azərbaycan Beynəlxalq Bayramını bu boyda millət var, İslam. Bunu mən belə fikirləşirəm ki, hər övdə keçirtməlidirlər. Deyə yığır başına Hacan müəllim, səfirimiz bizim, yəni Amerika Pasolstvasını çağırır, İngiliz Pasolstvasını çağırır, Germaniya Pasolstvasını çağırır, səfirləri yığır başına. Bir 20 adam da bu mərkəzi Marneoldan zaten deputatlarımız vardı onlara. Sən gəl tüş meydana, gəl tüş Azərbaycanların olan yerinə, 5-10 nəfər qalıbsa kiçik xalq qalıb, ölümdən qorxmayan qalq qalıbdır. Gəl onların yanına tüş, nümayəndəni göndər, onların fikrini bil, onları çağır sən. Onlar örgəçdin səndən. Ki, bax, ha, yox, ha, heç olmasa yürək dirək verilsin ki, nə deyirsən, bizim barımızdır, bax, belədir. Onlar yoxdur. Təkəldən səs çıxıbdır,